mi? Əlixan barədədir sual. Əlixanın son dərsində belə bir şübhə atır ki... Yenə o barədə, ha. Mədni Üniversitetini bitirənə səhih əqidə və mənhəc öyrədirlər. Həmin tələbələr əgər alimlərin dediyinə uyğun danışırsa, dinlə. Yox, əgər görsən ki, deyir, filan kəsi dinləmə. Dərhal sözünü kəs, denən ki, mənim yanımda qeybət eləmə. Get özü ilə birlikdə, təklikdə problemini həll elə. Bizə bir cəmaat olub imanımızı artırmaq lazımdır. Qeybət etməyin. Biz bir cəmaat olmaq istəyirik. Ardınca da Hucurat surəsindən qeybət haqqında ayət gətirir. Sonra hədis ki, kimin yanında möminin qeybəti edilsə, dərhal cavabını versin. Verməyən cəzalanar. Belə bir şübhə gətirir, yəni aydınlıq gətirər bizə. Nədən danışır o? Nədən danışır? Biz nədən danışır o belə? Ümumi sözlərdir. Ya, təbii ki, hər sözə şərhi var. Baxma lazım, nədən, nə demək istəyir o? Yəni, qeybət nəyi sayır? Ola bilər o, əhalini çoxsun təkfir eləyəndən sonra indi narahatdır ki, məclislərdə ondan danışılacaq. Ona görə dərhal 2-3 dənə belə şey buraxıb ki, qeybət eləməyin. Qeybət eləsələ Mədinə tələbələrindən deyin ki, yox, qeybət eləmək olmaz. Ona görə adam narahatdır. Tövbə eləməkdən və s. Əqidəsində qaldı xavaricdir. Əhalini çoxsun təkfir eləyir. Amma o ki, qaldı Mədinə tələbələri. Mədinə tələbələri o demək ki, hamı səlifidir. İndi Mədinədə oxuyan işlərində xavariclər də var. Yəni, Mədinə tələbəsi bizim vaxtlardaydı, hə, onda hə. İndi xavariclər də orada oxuyur. Ona görə kim Mədinədə oxuyur, o demək öyle əladır. O ki, qaldı məsələn, kimdənsə danışılsa, ehtiyac olsa danışılır, o da hər danışılan qeybət deyil axı. Məsələn, tutaq ki, Elxandan danışmaq sünnədir. Onun zəlalətlərindən. Onu ifşa eləmək sünnədir. Məsələn, Adildən danışmaq sünnədir. Yəni, onun zəlalətlərindən. Çünki bəyan eləmək lazım ki, qardaşlar özü cavanla bilmirlər. O incəlikləri bilmirlər, o fikirlər nəyə aparır, bilmirlər. Onlar da oynayırlar. Ümumiyyətlə, bidətçilərin, hizbilərdən danışmaq sünnədir, qardaşlar. Cihadın bir növüdür. Olmaz belə hər şey bağlamaq. Bəli, bir şəxsi məsələlər zaten bizim işimiz yoxdur, amma din yox. Bu adam təkfir edir, xavaricdir. Necə bundan danışır? Biz deyə danışmırıq, ancaq birdən lazım olsa belə birdən nəsə deyərik. Səhv fikirdir. İmumi sözlər də olar hamısı. Qeybətin icazı verilən növlər də var axı. Hansı ki, qeybət deyil, sünnədir. Aydın da hər danışılan qeybət deyil. Xüsusən də bidətçidən danışmaq sünnədir. Aydın da danışmaq lazımdır. Əgər sən sussan, o sussa, daha nə oldu? Qardaşların da çoxsa cavandır, bilmirlər. Bəziləri əhl-i sünnə vəl cəmaət əqidəsini bilmirlər. Onlarsa belə aldadırlar nədə? İmumi belə şuarlarla, ümumi çıxışlarla. Məsələn, deyir ki, hə, bir olaq. Yaxşı, nəyin üzərində olaq? Deyir, qardaş olaq, nəyin üzərində? Quran sünnə sələfin fəhmində. Yoxsa bir olaq, biri xavaric olsun, biri, nə bilim, biz bilən hansı növ olsun. Hamımız bir, hələ şey, sələfilik deyil axı bu. Sələfilik deyil. Sələfilik bir dənə deyil, qəbul eləmir heç nəyi. Bidəti, xurafatı, hizbiliyi, xəvaricdiyi qəbul eləmir. Sadəcə ümumi çıxışlardır publikaya. Yəni, sadə lövləri, cahilləri alatmaq üçün. Çıxışlanır ki, məsələn, bir olaq, qardaş olaq. İndi bilməyən avam qulaqsı deyir, nə yaxşı danışırıq, buna baxıq. Nə yaxşı danışırıq. Avam da bilmir. Avamdır. Hansı ki, bilmir ki, Suriyadakiləri dəstəkləyir, o fikirdə olanları dəstəkləyir. Dua edir ki, Allah mənə xavariclərdən et, Daişin qabağında. Daiş bir dənə onlar qılırdı namaz orada. Hətta adili qoymadılar, təsəllü o dərəcədə, içəri şəhərdə kimi ciddə. Yəni, həmdə siz hamısı yekə artıq yekə adamlarsınız, başa düşürsünüz bunu. Yəni, belə şeytanlar nəsə danışanda ümumi çıxışlar, gül, bostan, çiçək, hər yan, allanmaq lazım deyil.
Aydın dayı, bəli. Misyar nikahında uşağın olması şərtdir, vacibdir, yoxsa olması olar? Ümumiyyətlə, misyar nikahı, arkadaşlar, hələ nikahdır, əmin, adı nikahdır. Əlbəttə uşaq bəyənilmir olması, qabağın almaq. Aydın dayı, bəyənilmir. Əgər bir etibarlı qardaş digər qardaşdan çəkindirirsə, çəkindirən qardaşdan sübut istəmək olar? Baxır nədə? Baxır nədə, məsələn, dini məsələdirsə, əgər bildiyi ki, salamatdır, salamatdır, məsələn, gəlir deyir ki, məsələn, filan kez deyib ki, xuruc olar, onu da dəqiqləşdir, hə? Amma məsələn, adam xarabdır, təəccüblü deyil, bəli. Siz təvaqquf və təbiyin cəmaat haqqında qeyd etmişdiniz. Biraz ətraflı bu cəmaat haqqında danışa bilərsiniz. O dəstədir bir dənə, təkfirçilərin bir növüdür. Siz qardaşlar, sələflərdən başqa hamı təkfirçidir. Sələflərdən başqa hamı xavaricdir. Düzü, biraz sənə qəribə gələcək. Yəni, hamısında xuruc fikir var, hətta sufilərdə. Sufilərdə də xuruc fikir var. Sufilərdə də təkfir var. Yəni, onlar sələflər təkfir eləyir, sufilər. Bəziləri hətta fikri məsələlərdə görürsən ki, o fanatlar var, fanatlar hənəfilər. Sən nədir, nədir, caiz görürsən corabın üstündən mət çəkməyi. Məsələn, ola bilsin, onun qabağında yumursan ayaqı. Amma caiz görürsən. Sən axırın namaz qılmır. Və ya qılsa, təzdən keyf qılır. O dərəcədə, yəni, bütün firqələrdə təkfir və xuruc bərbad gündədir. Dən sələflərdən başqa. Sual nə idi, sual? Getdim uzağı deyəsən də sələ. Təvaqquf və təbiyyə. Təvaqquf və təbiyyə. Ona görə o cəmaat nədir? Təkfirçilərin bir növüdür. Onlar diyanırlar. Yəni, təvaqquf, yəni diyanmaq. Biz bir adama müsəlman hökum vermirik, hətta bunun yanında imtihandan keçməsə. Yəni, bunların yanında imtihandan keçməsə. Bütün dünya müsəlmanları bunların yanında imtihanı gəlməlidir. Belə cəmaat var. Elxan dolarlandı. Cəmaat-ı təvaqquf və təbii. Adil də həmçinin. Aynındır. Hüccətin çatdırılması bidət əhlinə də aiddir, yoxsa dərhal tərk olunmalıdır bidətçi? Yox, bidət əhli qardaşlar, onlar bidətçidir və səlam. Yəni, tərk olunur və səlam. Yəni, o sələfidir, kimsə sələfidirsə, sələfidən çıxartmaq üçün ona kim istəsə bəyan eləyə bilər, əgər ciddi problem olsa. Döndü, lap yaxşı. Amma dönməsə, kim əhlüsünlə üsulundan birinə müxalif olsa, o əhlüsünlədən çıxır. Əhlüsünlə də üsulu nədir, qardaşlar? İmam Əhməd usul-üsünlə yazıb, Muzəni usul-üsünlə, Xomeydi usul-üsünlə, Şərh-üsünlə, sonra Şərh-üsünlə Bəlbəhəri, çoxdur, lələkəyi və s. Nə qədər usul-u sünnə, sünnənin üsulu, yəni əsasları, onları oxsaz, artıq biləcəksiniz. Sonra nə eşitsiniz, biləcəksiniz, düz gəlməsə deməli, əhl-ü sünnə üsulu deyil. Ona görə, qardaşlar tövsiyyəni, orada çox olsa kitablar oxuyur, məsələn, dərsləri qulaq az. O kitabların çoxsu dərs oxumuşu qardaşlarla. Sirabi müsəlmanlar arasında namaz qılmayanı ümumən kafir görən qardaşlara təşvirçi kimi baxmaq məsələsi çox yayılıb. Ona qalsa nə qədər sələf alimləri də oraya edədilər. Bu məsələ ilə bağlı nəsiyyət edərdiniz? Yox, qardaşlar, namaz qılmayan kafir görmək məsələsi birinci alimlər arasında ixtilafdır. İkinci, o alimlər ümumən yanaşır məsələyə. Yəni, təkfir məsələsidirsə, sirabi qardaşlar nə üçün bu rəyi götürüblər? Nə üçün o birisi rəyi götürmürlər? Olanın xeyri üçün, ehtiyac üçün. Ehtiyac üçün. Çünki sən təkfir məsələsi birinci sənliyi deyil. Sənliyi deyil. Sən olsa hətta o fikirə meyilli olsun, necə tətbiq edəcəksən? Sənliyi deyil axı. Ən salamatı sən nəyəkə namaz qılmayan hükmündə? Təkfir olunmayan rəyləri üstünlüyü tutur, əgər elmin yoxdursa. O alimlərin işidir, təkfir və s. Aydındır. Ona görə Şeyh Fovzan deyir ki, təkfir məsələlərində hətta elm tələbələrinə qayıtmaq düzgün deyil. O ki, qaldı sıravı qardaşlar. Sıravı qardaşlar deyir ki, o rəyi götürür və o birisi rəyi meyilli eləsinlər. Təkfir olunmayan.
Yəni o daha arxayınçılıqdır. Demək, sübh namazında... Nəinki namaz qılmayanı, ümumiyyətlə təkfir məsələndir. Demək, sübh namazında ayaqlarını yuyub, corab giyinir. Gün ərzində namazları qılır, məhz çəkir. Zöhrdə də məhz çəkir, amma əsrdə corablarını dəyişir. Məğriblə işanı qılır, hətta vitri də qılır. Bitirdikdən sonra yadına düşür ki, corabı dəyişib. Məğribi işanı yenidən qılmalıdır. Hə, yenidən qılsın. Çünki məhz çəkmişdi coraba, sonra çıxatdı. Dastamaz pozulmuşdu. Yox, prost dəyişdi də. Dəyişib sonra dastamaz pozulub. Yox, deyəsən. Əgər dastamaz pozulmuşsa, məğriblə işanı qaytarmasın. Yox, əgər pozulubsa, məsələn, çıxardıb, pozulub və ya pozulmayıb, çıxardıb. Məhz pozuldu. Sonra dastamaz pozulubsa, məğriblə işanı sonra dastamaz alıb qılıbsa, təzdən qılsın. Demək, Buxarıda keçən hədisdə deyir ki, Peyğəmbər s.ə.v dünyasını dəyişənə qədər süfrələr üzərində yemək yemədi. Bu, hansı süfrədən gedir? Yəni, bu hədisə aydınlıq verər sizə. Bu, hədisə baxma lazım. Ola bilsin, yəni, tam taraqlı belə yeməklər və s. Biz yeyirik. Allah'ın müstəhan. Hələ yeməkdən ola bilsin. Baxma lazım hədisə. Qəlbi əməllər dedikdə nələr nəzərdə tutulur? Onlara necə riayət edir? Qəlbi əməllər ixlas, sidq, məhəbbə, xuşu, təvəkkül. Bunlar hamısı qəlbi əməllərdir. Xəşiyə. O, imanın artmağı anıdır da. Və onlar əsasdır. Məsələn, sən qəlbində bilirsən ki, sən bu əməli Allah üçün eləyirsən, başqası üçün yox. Artıq qəlbi əməli əməl eləyirsən. Sən məsələn, lə ilə illallah deyirsən, dini qabul eləmirsən, şək şübhəsiz, yəqinliyinə, yəqinsən, qəlbi əməldir. Əlhamdülillah. Sən məsələn, qorxursan Allahdan, qəlbi əməldir. Allaha təvəkküllüysən, Allaha bel bağlıysan, başqa heç kəsə qəlbi əməldir. Və bunlar, indi bunlar möhkəmlənə də bilir, zəifliyə də bilir. Aydınlıq, bunlar əsasdır. İndiki xavaricilərə görə xavaricilər kimlərdir? İndiki xavaricilərə görə xavaricilər, ola bilsin o Əli ibn Əbi Talib vaxtındakı, onları sayırlar. Yəni xavaricilər indikilər də qardaşlar, onlar cürbəcürdür ya. Məsələn, İrxan deyir ki, Azərbaycanda xavarici yoxdur. Ona görə dua edir ki, birinci olsun bəlkə də. Amma belə məsələn, xavaricilər neçə cürdür? Var məsələn, eləsi var, deyir, mən, qardaşım, bir də anam, bizim müsəlman dünyada, qalan hamısı kafirdir. Hə, o xəstədir, hə, orada görsən, psixolojidir. Var məsələn, elə xavaricilər, heç kəs tanımırlar, ayrıcadırlar, dəstələrdir. Var məsələn, xavaricilər başqa məçidlərə gedmirlər, məçidləri dirar məçidi görürlər, yəni münafıqlərin məçidləri. Bəziləri Kəbəni də görür, bəziləri deyir, yox, Kəbədən başqa. Bəziləri deyir, əli Kəbədə. Ona görə bəzi xavaricilər hətta, indi ola bilsin, orada görüşməyə gedirlər. Kəbənin imamları arxasında namaz qılmırlar. Hələ var, hələ xəstələr. Sonra elə xavaricilər var, məsələn, məçidə gəlir. Ya gəlir, verir, baba təlimiyə, uşaqları görür. Təz uşağı da apar, gedir çayxanaya, başlayır, hökm Allah azal, belə əsas odur. Yəni, xavaricilər cürbəcürdür. Onlar da bir-birlərini təkfir eləyirlər, ha. Onlar da bir-birlərini təkfir eləyir. Bir-birlərini təəccüblənirlər. Deyirlər, o, bulan baxı, təkfirçidir, təkfir elədi. Hə, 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 var elə. Yəni, onların arasında onlar neçə cürdür. Hamısı eyni deyil. Ola bilər, məhsilə gəlsin. Ola bilər. Bəli. Borc vermişəm müəyyən vaxta qədər. Həmin vaxt çatır, borcu qaytara bilmir. Hər uzanan günə qədər verdiyim pulun miqdarı qədər sədəqə vermiş kimi sayılıram. Savab qazanır, bəli. Hər gün savab qazanır. Bəzi bidət əhlinə nəsiyyət edəndə ki, səhabələri söymək, lənətləmək olmaz, nəsiyyəti qəbul etmirlər. Onlara müşrik demək olar. Yox, müşrik demək, hələ Allah. Avamdırsa, azmışın bilir də. Sən deyinən, sən bilirsən, hələ demə də, o başa düşmür ki, deyirsən, sahabini söymə. Sən deyinən, sən söylədiyin sahabilərinə əli dost idi. Əlini at ortaya, Həsən Hüseyni. Deyinən, sən bax söylədiyin sahabilər əlinə dost idi,
Sən söylediğin, təhqir etdiyin Ömer, Ali öz kızı, Fatimadan olan kızı, onun kursumu vermişdi ona. Böyle yedir onları. O kalsınlar böyle. Çünkü sahabeleri söylemeye o başa düşmür. Sahabeyi, onu öyle başa sadece. Sen sahabeni söylemeye elini de söylürsen. Sen Ömer'i söylemeye elini de söylürsen Fatıma'yı da. Onun kursumu da. Hasan Hüseyin de kardeşleriydi. En azından yaxşı atalığa verdi kızı. Kardeşler Hasan Hüseyin çıkıp diğer daha Ömer'e neş verirsen. Sen böyle başa sal onu. Değil mi? Sahabeleri söylemeye o başa düşmür. O işledim ki sahabeler düşmendi. İslam'ın düşmanları. Onun için onu böyle yedir. Öyle koy ki meseleni sahabeyi sövmeyi, Ahl-i Beyti sövmeydi. Sahabeyi sövmeyi, onsuz da bize göre ola Ahl-i Beyti sövür. Çünkü Peygamber'in sözcülerini biz Ahl-i Beyti sayırız. Ola Peygamber sallallahu aleyhi ve sellem sözcülerini təhkir edirlər. Bize göre onlar Ahl-i Beyti sövür. Sen onlarla danışır değil mi sahabeyi sövmeyi? Sen de ki, sen söylediğin adamlar lan Ali dost idi. Ali ona Hasan Hüseyin hatta Maviye beyat elədilər. Bir yandan deyirsiniz ki onlar səhv eləmir. Deməli səhv eləmiyiblər də düz eləyiblər. İndi başqa don geydiblər ki təqiyyədir. Onlar təqiyyədən uzaq idilər, kişi adam idi. İki sifətli deyildilər onlar. Haqqı deyirdilər harda olsa. O boyda xilafəti təqiyyə eləmək olar, Maviyə vermək. Həsən çıxdı, beyət elədi, sonra Hüseyin də çıxdı, beyət elədi. Ona görə Maviyə vaxtında nə Həsən, nə Hüseyin. Maviyə qarşı çıxmırlar. Əksinə Maviyə Beytulmalda onlarsa yaxşı pay ayrılmışdı. Və onlar da götürürdülər. Və Həsən sadəcə radiyallahu anh öldü, dünyasını dəyişdi, arvadı öldürdü. Yenə dedilər ki, Maviyə öldürdürüb. Arvadına göçdüyüb ki, onu öldür, alacağım səni. Ha, boş söhbət də. Sadəcə qısqanclığını öldürdü. Radiyallahu anh onu. Bəli. Sifarişlə satılan. Ona görə Rafsinə, Sufinə, Xavaricinə danışanda onlarla qayda var. Xavaricinə danışanda bütün sözləri deyinə, gəl onda birinci səndən başlayaq. Sən Allahın hükmünü hökm verirsən, atan onun müsəlmandır, onda sən o evdə yaşamamalsan, sən onda burada yaşamamalsan, şəxsi edvəsi görə çıxart yandır, pulları çıxart yandır, hamısı tağutdur, sən də ölüm belə. Sən bütün söhbəti fırlat onun üçün, özü görürsün ki, o, mən kafirəm ki. Ona görə məsələn, durub xavaricilə danışsan ki, məsələn, İbn Abbas belə dediyiz, onlar qəbul eləmir. Onlar qəbul eləmir. Onlar samurca görür, ən azından, kafir görür. Ona görə zəlalət əhlinə hansıdır? Danışmanın təri var. Aydındır? Ha, buyur. Sifarişlə satılan, əldə olmayan mala görə sifariş verəndən pulun bir hissəsini əvvəlcədən istəmək olar? Ha, bey almaq. Bey almaq olar, inşallah. Olmaq, olar bey almaq. Birdən bey bata da bilər, qaytarmaya da bilər. Əgər, məsələn, tutaq ki, dedi ki, alı bu bey, yaxşı. Bir həftədən sonra gəlib alam. 10 gündən sonra gəldi, dedi, almıram. Beyi saxlaya bilərsən. Demək, bir qardaş xəstədir, sidiyin damcısı düşür. O neynəsin dəstəmaz məsələsində? O üzürlüdür. Həkim malicə eləsin özün. Hələ xəstə olanda malicə elə. Həkimə geyir. Amma ibadəti belə. İbadəti ona görə saxlama. Sadəcə namaz vaxtı dəstəmaz al. Birdən namazda nəsə gəlsə qıl hələ. Yəni, o üzürlüdür də, amma nəsə qoysun, batmasın da, heç onsa paltarı. Məscid yaxın olduğu halda məscidə cəmaat namazına getməyib, dərsə gedib yer tutan qardaşlara nə nəsiyyət edə bilərsiniz? Və məsciddə cəmaatla qılınan namaz üstündür, yoxsa elm məclisi? Yox, məscid yaxındır, azan işidir, belə bir 5 dəqiqəlik yoldur. Burada məsələn, Aysuna. Buradan orada 5 dəqiqə var, 5-10 dəqiqə. Var, hə? Yaxındır, yox, qardaşlar. Meçidə qılmaq lazımdır. Yaxındır. Hə, yaxındır. Əgər kimsə 300 minlik və ya daha bahalı maşın alırsa, bu israf sayılır? İsraf sayılır ehtiyacından artıq eləsə. İndi biri 300 minlik öz işini, pulu var alıb. Yəni onu deyə bilmərik, sən 300 minlik alma gələn. Ged, jugulə al, məsələn. Biz onu deyə bilmərik, yox.
İmkanı var alım da. Amma alsa 5 dənə artıq lazım deyil israfdır. 10 dənə alır. Nəyə lazımdır? Amma məsələn bir dənə özünə alır 2 dənə maşın, yaxşı maşın. Öz işidir, özü bilər. Pulu var anamı qeyb alıb. Ona nə deyəsən? Bəzi qardaşlar həddi aşır. Doğru düzgün mənhəcli elm əhlindən səhv tutur. Nə var ki, o elm əhlinə mümeyyilər yaxınlaşır, onlarla münasibətləri var deyə. Evet, lazım da öyle, hele lazım da öyle. Nesil etmiyor. Hadi görürsün, herden mumi gelir, özü sükürürsün de. Mesela meclise gelince, görürsün, hamız baksız gelip, gəstlən seninle görüşür. Sen de bilmirsin, ne kimdi o? Sadece gəstlən gelip, seninle görüşür, böyle ola bilər, qucaqlasın ki, baxın, baxın, ben görüşürəm. Hə, ola bilər öyle bir şey. Yani özleri gelip görüşürler, ola bilsin. Hem de onların çoxsu kardeşlerimiz de avamlar. Alladıblar onları. Allanıblar. Görsen gel görüşür, o da böyle 3 yıl geldi görüştü, derhal üst falan kardeşten. Olmaz hele. Esas tabii ki bizim o problem olan aktivlerinden de o, davetçilerinden, bilenlerinden. Eğer kimse onlardan gel görüşse, kardeşler nesil etmiyor. Bəli. Sonuncu sual oldu ki, hüquqda oxumaq olar. Hüquq yani. Yani devletin qanunu da hüquq. Bəli. Vallahi çekinsin yaxşıdır, başka sənət seç. Çünkü necə olmasa da müxalif şeyler var. Yani herden məcbur olacaqsan neysə deməyə, neysə susmağa lazım da öyle. Ne sözü problemi salsan. Aydındır. Yani müsəlman ümumiyyətlə sənət seçəndə, hətta elmi cəhətdən, hansı istiqamət istəyir elmi cəhətdən, ən bir, hər bir şeydə dini fikirləşmək lazımdır. Yani dinlə müxalif deyil, dinlə müvafiq deyil, yoxsa yox. Ondan sonra seçməlidir, seçimli eləməlidir. Yaxşı? Çok basit. Allah razı olsun kardeşler. Allah bize işin faydalarını denesin. Selamun aleyküm. Yavaş yavaş çıkar. Yavaş yavaş.